şoumuzun aparıcıları Anar Xəlilov, İslam Mehrəliyev və Can Rəsulov. Birinizin xatirinə üçünüzə qurban olum. Üçünüzün xatirinə hamınıza qurban mən olum. Birinizin xatirinə üçünüzə qurban mən olum. Üçünüzün xatirinə hamınıza qurban mən olum. Axşam çağınız xeyir olsun, hörmətli burada əyləşən dostlar və ATV-çili kanalının tamaşaçıları. Hər birinizi ayrı-ayrılıqda salamlayırıq. Və üçümüz verilişi efirdədir. Maşallah. Bizim musiqiçilərimiz var. Möhtəşəm Kamerton qrupunu bir alqışla. Kamerton band numara bir olacaq. Bunu mən sizə söz verirəm, darıxmayın, görəcəksiniz. Və Məbud Əhmədov. Lada Vaz 2101 Eyvaz. Lada Vaz. Heç olmasa Kalina deyərdim. 21. Lada Vaz 21. Bu zarafatı İslam fikirləşməli idi. Mən onun yerinə fikirləşdim. Və istəyirəm elə ayaq üstü olmuşkən, o gözəl qızımızı da çağıraq bura. Adelya gəlsin bura. O da alqışsız. Sifətin gördüm. Bu gəlişə bu qədər mahnı niyə olsun ki? Nə bilim? Bilmirsiniz. Hər dəfə istəyirəm nəsə danışasınız. Danışmırsınız. Niyə? Bir dənə nə bilim deyə qutarsın. Çünki üç dənə söz bilir. Bir dənə nə bilim deyə. Nə qəşəng paltarın? Haradan tapmışsan? Saytdan almış. Saytdan almışsan. Və bu qutunu götürürsən. Hə, işi bilirsən də. Götürürsən, gedirsən. Qonaqlarımız haqqında sənə deyirəm. Belədir. Aha, söz getdim mən. Amma sonra onun içinə də yazacaqsan bizim emosiyaları. Bilirsiniz, biz ölkənin improvizasiya şousuyuq və düşünürəm ki, biz ilki. Bizdən başqa heç kim hələ ki bu işlə məşğul deyil. Düzdür, yavaş-yavaş verilişlər var, yaradırlar ilk improvizasiya şouları. Amma senari ilə işləyirlər onlar, biləsiniz. Mən bütün o bazanı bilirəm. Bir də ki, bizim verilişimiz ətrafında çox söz-söhbətlər gedir. Burada olan qonaqlar gedirlər sonra başqa proqramlarda verilişin bir hissəsinə bütün veriliş həsr eləyirlər. Əziz və hörməti Azərbaycan şov biznesinin camiyəsinin nümayəndələri. Biz sizi bura dəvət edirik və çalışırıq ki, həmin burada olduğunuz o yarım saat ərzində, 20 dəqiqə ərzində həm öz əhval ruhiyyəniz şən olsun, həm qonaqlarımızın əhval ruhiyyəniz şən olsun. Bəli. Və sadəcə deyək, gürək bitsin, getsin. Biz sizi dəvət etmirik ki, gedib həftədə bir dəfə yayımlanan proqramın 20 dəqiqəlik bir hissəsindən başqa kanallarda özünüzə verilişlər həsr eləyəsiniz. Əslində, bu yaxşıdır, eləyin. Amma ki, nə bilmi, belə olur ki, həftə ərzində biz gülürük də. Və bütün o aparıcıları da, o saytları da, o jurnalistləri də buradan salamlayıram. Və ola bilsin ki, bu verilişin də ikinci hissəsi başqa kanalda getdi yenə. Yenə ikinci hissəsini başqa kanalın başqa proqramına həsr eləyək. Nəysə, qalanlar buradadır, hamısı yaxşıdır. İstəyirəm, biraz sponsorlarımız haqqında sizə məlumat verin. Bizim bilirsiniz, sponsorumuz var. Mütləq, mütləq. Bu, Roni Elektronika mağazalar şəbəkəsidir. Roni Elektronika mağazalar şəbəkəsi sizin üçün, hörmətli tamaşaçılar, çox yaxşı bir kampaniyaya başlayıb. Orada görürsünüz reklamında da İslamla bərabər. Bəli. Anar da oradadır. Burası da o biri tükandaqda. Soyducun içindəyəm mən orada. Deməli, bu kampaniya nədir? Gedirsiniz məhsul almağa, kreditdə məhsul almağa. Bilirsiniz ki, mağazalarda bir-iki məhsuldan çox kreditdə məhsul əldə edə bilərsiniz. Bilmərsiniz. Ya mağaza gəzməlisiniz. Ya nə bilim, hərəsinin də qiyməti bir yerdə ayda gör gəlib nə qədər pul ödəyirsiniz. Amma buna ehtiyac qalmadı. Roni Elektronika sizin üçün 15 məhsulu yığdı bir yerə. Yaxınlarda toy olmalı olan xanımlar var, nişanlı xanımlar var. Cehiz probleminiz həll olundu demək olar ki. 15 məhsul, evə lazım olan hər şey orada. Televizor da var, qabıyan da var, paltaruyan da var, soyducu da var, televizor da var. Nə bilimi, hər şeydə ütüdən fenə qədər. Bu 15 məhsulu bir yerdə ayda cəmi 280 manat ödəməklə özdə nə az, nə çox, bir il ərzində.
1 il 280 manat ödəyəcəksiniz, bitdi, getdi. Bu qədər asandır. Ron Elektronika bu şəraiti sizin üçün yaradıb, onu da biz fikirləşmişik. Bəli, onu bu qədər asandır ki, alıb getmək. Hə, bu qədər asandır alıb getmək. Ona görə nə edirsiniz? Yaxınlaşın indidən Ron Elektronika mağazalarına. Məhsulu əldə edin, əlaqə telefonları 050-271-1177, 012-510-34-45, ünvan Mikail Müşri küçəsi 85. Təşəkkürlər, Roni Elektronika. Daha bir sponsorumuz var, bu da İDE Parfümeriyadır, bizim yerli brendimizdir. 050-820-55-55, bu yaxşı nömrədir, yadda qalan nömrədir. İstənilən ətri oradan sifariş edə bilərsiniz. Və bir maraqlı məqamda sizin nəzərinizi çatdırım ki, orada nə var? İDE az saytı var. Daxil olursa İDE az saytına istənilən bir ətrin adını yazın. Orada görəcəksiniz, sıralama ilə də çox asandır. Aşağıda bir zəng var, bir də WhatsApp-a keçid var. Zəngə getməyin, orada pul, zat, kontur nəyə lazımdır. WhatsApp-a keçid yazın, anında da cavab verirlər. Mən məsələn o gün yoxladım. Yazdım bu ətrin neçədir, tonqon qiymətlərini göndərirlər filan və çatdırılmada pulsuzdur. Yəni heç evdən çıxmadan ətri sifariş edin, qabağında olan qiymətə gətirib sizə verəcəklər. Təşəkkürlər İDE Parfümeriya mağazalarına. Növbəti sponsorlar haqqında sizə məlumat verəcəm birazdan. İndi isə istəyirəm yavaş-yavaş qonağımızı dəvət eləyim. Aha. Eləyin. Eləyək. Buyur, kimdir? Denən İslam müəllim, buyurun. Bugün də çox maraqlı bir qonağımız var. Görəsən bu qonağımız kimdir? Əslində heç məndə bilmirəm. Gözəl xanımdır. Əslində heç anlarda bilmir kimdir, Elcan bilir. Gözəl xanımdır. Aha. Gözəl xanımdır, özdə çox gözəl xanımdır, belə lap gözəl xanımdır, özdə maşallah mənə yaraşan xanımdır. Lətifə, soyu öz gəlir, alqışlarınızla. Şu qara gözü qara, o gözəl nazlı yara, yetirir sözlərimi, yumuram gözlərimi. Qaşı qara, gözü qara, o gözəl nazlı yara, yetirir sözlərimi, yumuram gözlərimi. Məni çox çəkdi dara. Özüm belə bir döndərdim ki, baxasınız. Dostlarımızın yanındayam. Yəni, bu öncədən deyirəm ki, verişi qəşən keçsin. Biraz sığortalıyırsınız. Dostlarımızın yanındayam, doğrudan. Sevə-sevə qatılmışıq, çox xoş əhval-ruhiyyə ilə qatılmışıq. Və nə yaxşı ki, belə proqramlar var ki, bizim əhval-ruhiyyəmizi qaldırır. Yaxşı suallara yaxşı cavablar istəyirəm. Alqışlarla bizə əyləşək, dostlar. Deməli belə, uzaqdan, yaxından gələnlər, hamınız haqqınızı Lətifə xanıma halal eləyin. Eşitmirəm. Başlaya bilərik. Aha. Oğlum, xurmaları düz. Yox, öncədən halallıq almaq ümumiyyəşə yaxşı şeydir. Bəli. Ona görə elə bu proqramda öncədən halallıq alaq. Lətifə xanım, var ki, kiməsə halal eləmirsiniz haqqımızı? Yox, mən hamıya halal edirəm haqqımı. Necə? Məsələn, elə bil ki, qəlbimi qırmışam, xətrimə dəymişəm, incitmişəm, sonra axırda ola bilər halal eləyəsəm. Yox, halal eləyirəm də, deyirəm ki... Ha, necə? Başıma gəlsin. Yox, deyirəm ki... Mən sənə halal edirəm, amma sənə Allaha tapşırıram. Aha. Mən deyə gələm. Elə halal ola. Belə deyəlimi qalır, deyəm sənə Allaha tapşırıram. Mədəni formada qarğış eləyirsiniz. Amma Allaha tapşırıram. Halallı qarğış eləyir. Yəni, amma Allaha tapşırıram. Qarğışın da halalı var, haramı var da. Mənə həyəcan tərbi axtı. Verilişdən qabaq sizin haqqınızda internetdə araşdırma eləyirdik. Ki, sizə nə suallar verək, heç nə tapanmədik. Axırıncı fotosesiyanı tapdı, ondan sonra tər basıb. O şəkilləri bir də böyük ekranda izləmək var. O, Rusalıçka, su pərisi. Su pərisi şəkilləri. Dənizdə necə şıq görsəmək olar. Dənizdə kim geyinib onu gedər? Sonra deyirsən ki, ayağına keçirmişsən o balığın ayaqlarını, sonra deyirsən, gəzə bilmirəm. Yox, indi məsələ orasındadır ki, mən keçən dəfədə belə bir sual oldu ki, biz fotosessiya və s. deyirəm ki, normalda insanlar dəniz kənarında şəkil çəkdən çimərlik kostyumunda olurlar və hər kəs çimərlik kostyumunda gedir. Hələ biz, məsələn, korsetlə, yəni geyimlə çəkdirmişik, ona görə də ən azından... İndi siz su pərisi olsanız, mən də yaxşı bir balıqçı olsam, sizi tuta bilərəm. Məni tutmaq çox qəliz məsələdir və çox çətindir. Çətindir, amma... Baxır tora. Amma ki, vacib. Baxır tora. Baxır paplabok qırmağa. Baxır tora, baxır
Amma məncə baxır o baxır balıqçıya. Baxır ora nə keçir? Yemə. Yeminə baxır. Baxır balıqçıya. Mən ləqbəni tutardım qurdla. Rapper qurdla yox ha. Ya orada sönməsin toç. Qurd demişkən, Nupagadi cizgi filmində qurdun adı nədir orada? Nupagadi cizgi filmində qurdun adı? Hə, canavar. Canavarın adı. Şəs. Yo, Zayis əsəl Zayis. Zayis. No, Vok. Onun adı yoxdur. Çünki onu həmişə Vok çağırırlar. Aha. Şey. Əslində cavab beləmir dostlar. Ləhvə. Yaxşı, bəs Lətfə xanım, bu Nupagadi ilə Zayis. Aha. Bu çizgi filmində o deyirsiniz ya Vok'dur. O neçə Vok'dur? O neçə Vok'dur bilmirəm. Amma neçə voltdur onu da deyirlər. 220. Bizim maralımız 220, bax düzəltdi. 220. Əsas odur onlar düşürlər, doğru. Əsas odur. Gəl çox bilirlər hər şey 220. Yəni 220 də yoxdur orada. Bir də maraqlı bir oyunumuz var. Lətifə Soyöz bir əhvalat danışacaq. Aha. Bir əhvalat. O əhvalatın axırı belə olmalıdı ki, belə bir söz dedilərsiz. Sizcə nə dedi? Yəni sonunu biz tapmalıyıq. Nə baş verdi? Sonluğunu biz müəyyən eləməliyik. Siz əhvalatı durmadan danışırsınız, ortasında zarafatlar işlədəcəklər bizim dostlar. Siz onlara fikir vermədən əhvalatınızı danışmalısınız. Əvvəlcədən tapmaq istəyəcəyik güya. Hə. Hazırsınız, var belə bir əhvalat? İlə onu fikirləşirəm. Mən həyatımın başına kimi əhvalatdır, onu düşünürəm ki, hansı yaxşısının birini danış, efirlik olsun. Bəlkə də bura gəlməyimizdən danışaq. Yox, elə əvvəldən Evri. Başlayın, haradan istəyirsiniz başlayın? Bəli, fikirləşin. 25 yaşdan bu yana olanlardan deyin. Yaxşı. Deməli, Sima ilə ilk çalışmalarımız başladı. Mənim menecerimdir, həm də ki, mənim doğmaca əmim qızıdır. Və ilk çalışmalarımız başlayanda belə bir doğma şey oldu ki... Doğma əmimizi ona görə ki, maaş verməsin. Bəli. Yəni, sirrləri açmağa ehtiyac yoxdur. Elə oldu ki, biz... Deməli, onun kimi işə yaramadı, menecer kimi. Hər iki tərəfdən işə yarayır. Çox, hər iki tərəf hansı tərəfdir? Elə bir mənalı tərəfdir. Hə, yaxşı. Bir mənalı. Deməli, biz ondan çalışmağa başlayanda artıq ondan öncə biz tədbirlərə gedirdik filan və çox belə yüksək səviyyədə hər şey keçirdi. Mən onu arxayın elədim, çünki bu ilk bizim yolculuğumuz idi ondan, konsertə gedirdik. Dedim, narahat olma, biz gedirik konsertə və soruşdu ki, yola nəsə götürmək lazımdır özünüzlə, çünki bu uzun yoldu və s. Dedim, heç nə götürmə. Hara gedirdiniz? Biz gedirik konsertə. Və mən dedim ki, bax, heç nə götürmürsən. Çünki biz indi gedəcəyik, biz orada yüksək səviyyədə qarşılayacaqlar. 5 ulduzlu otel, yemək içmək, hər şey yəni yüksək səviyyədə. Çünki biz gəlirik. Hə, hər zaman yəni tədbirlərdə belə olur. Mama işi qurub gedirik ora. Hə, elə biz gedirik. Nəsə bu yol oxşamırdı orada, başqa bir yoldur. Və bizi saxlar, başqa yoldur. Başqa yoldur. 5 ulduzlu otelin yolunu oxşamırdı. Biz çox böyük kollektivlə gedirik. İndi biz getdik, dayandıq, deməli bir... Meşəyə bənzər bir yerdə və deyilər, buradan sonra Peşkom gedəcəksiniz. Biz elə getdik, o film ucuslarda bir dənə varotalar olur belə. O varotalar açılanda, çünki orada Sima mənə nə dedi? Sima dedi ki, Siması, ey Sima, ey Sima. Məncə qapı açıldı, orada bilmirəm Sima nə gördü. Və yol boyda o qədər 5 ulduz deyim, sən ki, Sima sarıcı döndü ki, ulduz bunun harasında olur. Anar mənim, siz buyurun, ən son versiyanızı. Sima dedi ki, 5 ulduz olmağını 5 ulduzdur, amma deyəsən, bu kapitandır. Kapitandır? Mən. Özünə məxsus. Maşın dayanan kimi nə açıldı? Maşın dayanmıyor bu. Maşın dayanmıyor, ayağla gediblər meşəyə. Biz hepimiz geçmişik. Hətta ayağla getdik. Barotalar açıldı. Barot açıldı, mənə ilə gəlir ki, qapçı topu tuta bilmədi. Ver oradan bilə. Əla, tapamırıq. Varota ya. Tapa bilmirik. Tapa bilmədik. Təxmin olaraq Ecan bəy düzdürdü ki, bu yəni bütün yolu mənə təriflədiyim buydu. Bu nə idi? Mən burada qala bilmərəm. İndi oturmuşuq Simona. Sima tez yer tapa, gedək burdan. Nəysə, bir tərəfə yer tapdıq filan. Bunun təşkilatçısı deyir ki, təşkilatçı və digər. İnsanlar soruşurlar ki... Möhtəşəm tədbirin təşkilatı. Hə, bəli. Necə idi? Hər şey yaxşıdır, siz hər şeydən razısınız, yerimizdən filan. Birdən bütün qrupa dedi ki, hər şey əladır. Hər şey super. Görürsünüz, bab, elədir də. Və siz hər şeydən çox razıyıq, hər şey mükəmməldir. Hər şey demişkən, hər şey özününküdür. Hə, əlbəttə ki.
Yemək düzdür. Silikon heç nə yoxdur. Bu nigaran qalanlar üçün gəlin deyək ki, silikon heç nə yoxdur. Mənə əvvəldən olsa kim necə görürsə elə görür. O bir aparat var, bir verilişdə istəyirəm, o aparatı alın bu verilişə. Yox, silikon yoxdur. Bir yaxşı uzaq görən adam var, əli ilə bilir. Hamı eynidir, hamı eləyir, yoxsa hamı eynidir? Yəni, hamı eləyir, ona görə də hamı olur eynidir. Bir dənə Adelya qutunu gətir zəhmət olmasa bura. Adı Elya, özü Elya, Adelya. Onun içində emosiyalar var, bizim növbəti oyunumuz gəlir. Adelya, sağ ol, get, sağ ol, sağ ol, get. Get, Adelya. Nə istəyən qızdan? Yox, istəmirəm onu görmək. Bizim hamımız duraq ayağı xərç edirəm, çünki indi biz maraqlı bir... Kim oturmuşuq da? Otur, otur. Məni bağışlayın, mən yuxum gəlir, biraz mən... Bizim maraqlı indi bir oyunumuz olacaq. Amma oyunumuzdan öncə istəyirəm, gedək reklamlara. Reklamlardan sonra qaydı bu oyunu oynayaraq. Reklamlar hansı tərəfdəydi? Gedirik deyin, uşaqlar. Əl-ələ tuturuz reklamlar. Reklamlar, reklamlar. Başlarda üçümüz ATV-də davam edir dostlar. İstəyirəm oyunumuzun bu hissəsi haqqında sizə məlumat verim. Aha. Deməli bu nədən ibarətdir? O qutunun içində 3 belə deyək versiya var. Bunun birində yazılıb əsəbi, birində yazılıb romantik. Birində yazılıb gülməli. Aha. Onlardan biri biz çəkəcəyik oradan, hansı düşsə bizik. Səhnə nədən ibarətdir? Bu bir improvizasiya şousudur. Okay. Deməli, indi hadisəni bizə verirlər, deyirlər hadisəni. Aha. Deməli, kişi işsizdir, aylardır işləmir, oturub evdə. Aha. Siz qadın isə deyingəndir, əsəbidir. Kişini durquzub bir iş dalınca yola salmalıdır. Hər üç xarakterdə eyni münasibəti var qadının. Hə, üçünə də eyni münasibəti. Dəyişə bilər, kişilərə görə dəyişə bilər. Aha. İndi birinci... mövzu dəyişmir amma. Aha, mövzu. Birinci hansını seçirsiniz? Birinci Anar Xəlilov oradan çəksin bir zər. Hə, zər. Siz Anarın yerinə çəkin ki, sonra inanmazlar bizə. Bir, aha. Siz çəkin, mən də su içim. Birin oku. O açılmır. Onu mən əlimi sürtüb belə oturdum. Ay fər. Yenə oturdu mənə. Anar gülməli. Alqışlarınızla. Anar, mən sizin üçün bu səhnəni həzz edib. Anar deyək ki, oturub evdə televizora baxır. Bu stulu hazırlayaq sizin üçün bura. Telefonla oynayır. Telefonla oynayır və yaxud televizor. Sizə stul qoyum, yoxsa ayaq üstü olacaq? Yox, ayaq üstü yəqin ki. Ayaq üstü olacaqsınız. Aha. Anar Xəlilov. Gülməli, lətfən siz oradan gələcəksiniz, əsəbisiniz. Anar əyləş, biz də sizə baxırıq. Başladıq dostlar, Anar gülməli, sən unutma. Lətifə Soyöz, buyurun. Aha. Nə gözəl, nə qəşəng. Dətərsən ürək, nə var, nə yox? Yaxşıyam, çox sağ ol, sən necəsən? Şükür, əladır, ikinci. Rahatsan. Hə, hə, indi bir dənə bunu keçim, tez bazar. Oturmuşam, telefonun qabağında. Hə. Televizorun qabağında. Sən sağ ol, bir dənə bula bax, bir dənə bula bax. Ay, necə gülməlidir. Bilirsən, mən çox yorulmuşam. Çünki mən bütün gün işləyirəm. Amma sən bütün günü... Allah sənə kömək olsun. Yorulmuşsan, get uzan yatma. Allah artıq belə mənə kömək ola bilmir. Çünki mənim sənin kimi həyat yoldaşım var. Nə olub ki mənə? Nə olub sənə? Nə olub sənə? Nə olub mənə? Sənə nə olmayıb ki? Sənə hər şey olub. Yemək istəyirsən, yemək. İçmək istəyirsən, içmək. Geyinmək istəyirsən, geyinmək. Geyinmək, yemək, içmək nə gözəl. Bəlkə bir arada qalxasan ayağa, qalxasan ayağa. Nə? Gedəsən, biraz işlə məşğul olasan. Məşğul olaram da. İşdə iş qaçmır ki. İş orada, mən burada. İş qaçmır, amma mən qaçıram. Hara qaçsan? Necə hara qaçırsan? Olimpiada yazılarsan, qutu kesin. Mən, rock opera ifaçısı, mən məcburam səni saxlamaqdan ötürü, səni saxlamaqdan ötürü toylara getməyə. Hara? Bəli, bəli. Qrafiya, Aliyazını oxuya. Gəl sən, mən güldürmək. Mən məcburam gedib Leyli, can Leyli oxuyayım, sən başa düşürsən. Eşdi sən. Sən güldüm gülməkdən, sən toylara çağırırlar. Sən, axırı zəmək bir dənə toy olub, o da bizim toyumuz. Yəni, orada... Hə, çünki sənin xatırladığın odur. Sən çünki başlığı əslə bu telefondan qaldırmırsan. Bu telefon satılacaq.
Narada? Bu telefon satılacaq. Və bəlkə o zaman sən qalxarsan ayağa və artıq işə gedərsən. Saat ondan biri də var, amma yerini deməyəcəm. Bilirəm yerini. Maşının altında. Maşının altında? Mənim aldığım maşının altında. Sizin altında xəbərim var. Görmüşəm artıq, o da yoxdur. Yoxdur? Yox. Naş-naş sabahdan işləməyə. Dəxş. Çay gətir, zəhmət olmasa çay. Hə? Çox yorğunam, çay. Bax, bitti. Siz onu iş dalınıza göndərə bilmədiniz. Bu biri alınmadı. Anar, əyləşin, növbətini çəkdik. Növbəti kim olsun? Mən çıxardım. Gəl, İslam üçün bir şey dartaq buradan. Bir kağız çıxardaq. İslamın köynəyi rəngi olsun. Elzan, bəlkə o ayaqqabıları verəsən mənə ya da köynəyi verim sənə. Buyur, key. Sonra bu da. Romantik İslam Mehrəli. İslam çox romantikdir, işsizdir, oturub evdə. Və qısa dönəmdə işə getməlidir. Və siz onu qısa dönəm ərzində iş dalınca yola salmalısınız ki, sənə romantikliyi mənə lazımdır evdə, dur ged işlə. Aha. İslam. İslam nədir, hə? İslam. Bəli, ürəyim. Bu qədər işləyirsən, maaş alırsan, bir dənə pultun batareykasını dəyişmirsən. Sevgilim, sənin arada heç olmasa barmaqların işləsin. Ümumiyyətçi, çünki sən ümumiyyətçi işləmirsən. Niyə, ürəyim? Heç olmasa arada barmaqların işləsin ki, əziyyət çəkəsən. Ürəyim, mən sənə evdə tapıram ki, işləyim. Bəli, bir işləri düzüm, seçim edeyim, o işlə də işləyim. Sənin dərdin nədir? Bütün günü sən işləsən. Hansı işlərini məşğul olsun? Bir gün özünə bir istirahət ayır, məndən otur bir maraqlan. İşə gedən mənəm, yorulan mənəm. Həyatım, sən mənə ərə gələndə bilirdin ki, mən beləyəm. Yox, mən bilmirdim ki, sən beləsən. Sən mənə ərə gələndən sonra sən bildin ki, sən beləsən. Bax, görürsünüz, siz artıq etik qaydalarına riayət eləmirsiniz. Mən anama şikayət eləyəcəyim. Ürəyim. Ay. Ona görə də evdə ən yaxşı işləyən sizsiz. Mən hər yuxudan duranda sizin qarşınıza çay qoyacam, yemək qoyacam. Siz o yeməyi yiyəcəksiniz. Ay, və sizə deyəcəm ki, ürəyim, işə get. Yaxşı, salam. Yaxşı. Siz də işləyin, evə yemək baxın. Pişir, yemək pişir. Heç olmasa... Əslində, ürəyim, mənə qulluqla məşğul ol. Siz yeməyi bişirməlisiniz, niyə? Niyə? Lətifə soy öz. Yeah. Zəhmət olmasa keçin, kartuşkaları soyun özünüz. Qızardın. Xeyir. Biz də oturaq. İslam. Aha, bəli. Mənim ailə həyatı qurandan sonra. Aha. Sən olmasan, İslam soyu öz. Ona görə get kartoşkaları özün soy və gətir. Yaxşı. Axır iş tapdı mənə. İslam Mehrəliyev. Sahili daha göndərdi sənə ki. İslam Mehrəliyev alqışlarla. Romantikdən daha çox müasirliyə də biraz qaçmışdı. Bəli. İndi bu dəqiqə çox mədəni olursan, elə bilirlər ki, müasirsən. Romantik. Ən sonuncu da mən özüm. Aha. Görək, sizin Elcanlar, gəl buradan çək. Aha. Bilirəm, əslində bilirəm nədir. Qoy əsəbi. Olsun, axırıncıdır bir dənədim. Sadəcə göstərim, hə, əsəbi, agresiv və işsiz. Bilmirəm burada mən nə etməliyəm. Əsəbi və işsiz. Yaxşı da. Buyurun, Elcan müəllim, buyurun. Buyurun, başlayaq. İşsiz, küçsüzsən, ha. Yiyir, yatır. Ha, nədir? İndi deyəcəksən, get işlə, ha? Sən hələ də işləmək fikrin yoxdur. Ha, gedim mən 2500 manata direktor işləyim mən. 2500 manata? Ha, harada işləyim mən, harada işləyim, ha? Heç olmasa 2500 manat sənin bir zavtırkıva bəs eləyə bilər. Heç olmasa. Mən elə belə rahatdır, mən oturam sağla, başımı xarab eləməyinə. Dur, ayağa işə get. Özü işləyir, elə bilir, hamı işləməlidir. Sən işləyərsən, hədə. Da mən işləyirəm, bunu artıq mən sənə nə eləməliyəm? Nə eləməlisən? Olsun, işləyirəm, pul gətirirəm. İşləyərsən də, bu patanla məndə də olsa, mən də işləyərəm. İşləyir. İşləməyinə bax. İşləyir, ha, işləyir. Ha, işləyirəm, ha, işləyirəm. Gördüm, yələ işləməyibiz sən hələ. Gördüm, elə. Belə bu paltarları alıram, sənə mənəsə, niyə özünə gedib paltar alırsan? Niyə mənə almırsan? Bir dən başı istədim, almadın, he mənə?
Bir tane maçın ne olacak? Damat kızına maçın alır. Bir tane maçın almadın hemen iyi. Ben mekanik süre yaşımdı beni. Hele çok sağ ol, sen mekanik almışsın. Hele çok sağ ol. Atomla sürmür mekanika, cipsürür. Sisteme çıkırdı geçen defa. Yaxşı, atamın puluyla mekanikanı sürürsen, atamın puluyla yiyirsen, içirsen. Neyin emeliyim de? Biz aile olarak senin eş bir tane seher yemeği bir çatırdı. O boyda kızını almışam, hemen hiç kim almır diye sen. Kulak az, Respublika'da o kadar toy yoktu ki ben seni yedizdirebilirim, başa çıksın. O kadar toy yoktu, tak da ne oldu? Nece tak? Zeyral harı yaptın cini gey, ora bura sen giden misin ha? Çek de. Ağacın çası baba neci gey, her gün toya gey, ora bura pul kazan, sen de gidi kazan da. Hayırlı olsun. Rüya. Heç ona baktım da olmadı Namik Karaçukur kimi yeme hemi. Namik Karaçukurlu bütün gün özü toylardadır. Bütün gün eziyet çekir. Sen neyle meşgulsan? Ne neyini yalandan geydi ya da? Hele şun var. Eşi sen de git toya da hiç olmadı. Apar ben yanında diyanım. Aparam seni gelirsen. Ana yapar ki seni baba 20 maa basırsan cibime. Ben 20 maa. Ben neyim beyim 20 maa? Cemaat hiç gün olmaz. Öyle o kadar söz atırlar sana ola dözü demeyim ben. 20 maa attık da o. Sen işləsin, sen işləsin. Mən də gələrəm evimdə, kraliçalar kimi. O müğənni var, hansı ki əriş deyir, öz oturur, o şey... Kimdir, hansı müğənnidir o? Hansı müğənni? O, mən necə səbləşir o? Hansı müğənni əriş deyir, ha? Ya, da, indi deyəcəm sənə. Ay Allah, göldən daş yağdır, ay Allah. Bir müğənni əriş deyir. Da on eriştiyse o ne yok da. Diyan tapabilmez. Neyse onu keşke onu tapabilmez. Görsen yoktu çünkü yoktu. Sen aklı Rihanna'ya Mihanna'ya gidip he. O nereye ben... Ya şöyle Rihanna kimi kız almışsan. Ne aklı Rihanna'ya Mihanna'ya gidip. Ben alanda da böyle dağıtım. Oğlum o nereye kimi işleyeceğim. Ben işleyeceğim. Ben seni böyle alacağım. Ben seni alacağım. Gele ben saatim de. Saatimi de götürüp takmışsan. Hele Allah biraz değil. Allah hamdolsun koyarım saati de üzgüne giderim ha evden. Aşı koy git. Giderim. Koy git işlemeye çalışma. Giderim tapabilmezsem. Git işlemeye. Cehennem olup getiren bu evden işte sen. He ver saatimi de ver. Dostum açık, açık bir gün kalsın görmürüm. Aşkimi de çıkar. Aşkimi de çıkar. Köyde de çıkar. Gönlüme lüt gedeyim ha. Çal git. Çal git. Ben olmasam nerede hayat gelsin sana. Günahın boynunda ağlayan bir çift göz bıraktı arka. Lətifə soyunuz adam peşəkar da biləsiniz. Çox sağ olun. Hər nə danışdıq oradan da cavab. Amma yenə sağ olsun şalvara dəymədi. Başa düşən qadın. Lətfən, doğrudan çox sağ ol. Çox teşekkür. Çox mara, biraz anarla yüncü zəhər çıxdı ama bu işsiz. Birinci, birinci. Həmçə onsuz birinci mən düşünürəm, qabağa bilək. Gələn dəfə siz düşərsiniz, qabağa bağlar. Lətfən soyu özə, İdə Perfumeri də maraqlı bir hədiyəmiz. Ama qoy göstərim. Sizdəki göstər görək nədir olsun. Sonra deyərlər ki, içi boş qutular qarıb qalar. Belə olur axı verilişlər. O göstərmək əlində belə tut, güya ağırdır. Xüsusi sənin üçündür. Bax, şəklin də üzərində. Ay, çox təşəkkürlər. Çox gözəldir. Ya bir ətrinə də baxın. Lətifə soyuz, Lətifə çox sağ ol. Çox təşəkkürlər. Həqiqətən bizə çox xoş oldu səninlə burada olmaq. Mənə də. Artıq çox proqramlara getmirəm və küsənlər də var, incəyənlər də var. Qoy küsünlər. Amma düşünürəm ki, dost proqramda daha rahat olursan, daha özü yaxşı istəyirsən və əsas da biziz dostdandır, dostluq bir yerə qədər, amma insanların da profesionallığı bir başqa bir işdir. Çünki mən sevirəm profesionallarla çalışmağı. Bugün sizinlə burada olmaq, sizin kimi gözəl aktorlarla bərabər olmaq, bir proqramı bölüşmək mənim üçün çox böyük bir sevinc və çox böyük bir şərəfidir. Çox təşəkkür edirəm sizə. Biz də sənə çox sevdik. Yenə çağırsaq, yenə gələrsiniz. Anar deyirik.
Sən elə ağlattın, kör oldu gözüm. Çətin bir də gülsün, əzrətdən üzüm. Dərdindən əriyib, yox oldum özüm. Mən o mən deyiləm, axtarım o məni. Salmış bir güləm, axtarım o məni. Salmış bir güləm, axtarım o məni. Ay, uşaq ulanım, sən elə baxdın ki. Ay, Atölye kanalında üçümüz programı reklamlardan sonra davam edir dostlar. Axtarma məni elə dün, axtarma məni, yardım edin falan. Axtarma məni verilişindəyik. Axtarma məni verilişindəyik. Axtarma məni verilişindəyik. Get dostum. Alqışlarla Kamerton və bu da Əhmədov. Növbəti qonağımızı istəyirəm dəvət edək, hörmətli xanımlar və cənablar. Nazim Kişyari el arasında faytoncu Nazim Kişyari. Nazim necədir? Yaxşıdır, deyirlər. Deyirlər yaxşı. Kim deyir yaxşıdır? Onlar. Onlar deyirlər yaxşıdır. Üçümüz proqramında ilk dəfəsiz. Sizin tamaşaçılarınız da bizə baxırlar. Deyirlər ki, Nazim niyə yox idi orada, Nazim buradadır. Buyurun, salamlaşın, görək elə. Salamlaşıram. Salamlaşıram. Nazim salamlaşdı. İndi əyləşmək mahnımızı verin. Siz deyin, bir dəli hekmə salam, bir deyin. Ay, sağ olun. Əyləşək. Belə də yaşayırsınız da, hə? Hə, Allah deyib, gedir. Yaxşıdır hər şey. Bu bir ölkənin ilk improvizasiya şovsudur. Heç onu da qoyuram qırağa. Burada hər şey yerində baş verir. Bütün hadisələr yerində cərəyan edir. Əvvəlcədən heç nəyi planlamırıq. Və bizim burada bir qırmızı qutumuz var, bir də Adeliya qızımız var. Bir onu da göstərim sizə. Sənət adamısınız. Baxın suallara. Adeliyadan xahiş edirəm. Gətirsin bütün sualların cavablarını. Sualların özünü də. Adeliya xanım da özü qutu kimi qızdır elə. Bəli, gəl. Qutu kimi. Şvikli. Nazimə deyim, klipinə çəksin səni. Yox, niyə? Evdə qoymurlar. Yaxşı, get. Belə elə çəkən deyiləm. Çəkən deyil. Bizdə suallar da elə-belə yerdən gəlmir, ha? Deməli, bu sualları yazan tamaşaçılarımız var. Bizim Instagram ünvanımız var, üçümüz. Orada yazıb göndəriblər. Ən yaxşı sualı siz seçəcəksiniz. Bu qızılı hədiyə verəcəm. Yaşar Jewelry mağazasından görürsünüz, burada yazıb üstünə də. Hansı tamaşaçının sualını bəyənsəz, 220 manat qiyməti var. İndi kəsibin olanından hədiyə veririk. Bəli, olanımız yaxşıdır, bu. Təşən. Adətən xüsusilə xanıma yaraşan bir qolbağdır. Sizin cibinizdədir. Yadda saxladıq. Qızıl etibarlı yerdədir. İslam Mehrəliyev həyatda da beləsiz, Lalə. Maraqlı gəldi. Necə varsam eləyəm, Lalə xanım. Əsəbləşsəm də efirdə əsəbləşəcəm, əsəbləşməsəm də beləyəm. Faytonçuluq dövrü yaxşı idi, yoxsa indi? Zahid. Fantomçuluq dövrü yaxşıdır. Fantomçuluq dövrü yaxşıdır. Bəli. Sağ ol Nazım, bu zarafatı səndən indi gözləyirdim. Verilişi çox sevirəm, Allah hamınızı qorusun, hamınızı çox istəyirəm. Buna inanmıram, qolbağı versinlər. Çox sağ olun, xoşarızlar. Nə gözəl. O variantlar bizə keçmir, biləsiniz. Sualı yaxşıyız. Faytonçu Nazım, benzin çatdıra bilirsiniz? Yox, arpa ilə işləyirəm. Arpa ilə işləyirəm. Nazim ara, Fayton ara. Nə əlaqəsi var? Nə qədər əlaqəsi var? Ronnie-dən gəlib sual.
Hardan gəlib? Roni elektronikin əməkdaşlarından gəlib. Bildim xaricdən. Nə əlaqəsi var? Onu elə bildim, deyir xaricdən gəlib. Yox, 2-3 küçəsindən gəlib. Nə əlaqəsi var? Heç bir əlaqəsi yox. Heç bir əlaqəsi yox, sadəcə. Necə olub bu sənətə gəlmisiniz, Nübar? Səhv edib gəlmişəm. Yəkin, Nübar xanım hanım, siz buradasınız. Yadınıza qalsın. Amma nə əcəb səhvinizi düzəltməmisiniz? Neçə ildir? Ay var, hələ il çoxdur. Hələ var da. Nə yaşımız var ki? Səhətiniz indi yaxşıdır, Nazim bəy? Hə, yaxşıdır. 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 Bu sualı kim yazır? Kim yazır bu sualı? Siz yazın. Yaxşıdır, Nazim çox yaxşıdır indi. Özün nə qədər maaş alır deyəcəm sizə. Nə qədər, sizə niyə, ay Allah, hamısını belə yazdılar, sizə niyə faytoncu Nazim deyirlər? Əşi, olub da indi. Dayı eləmə, üzr istəyirəm mən. Niyə məhz faytoncu lalə yazıb yenə? Ay, vay, vay. Mən Nazimə görə də, faytona görə də hamımızdan üzr istəyirəm. Dayı, sualları oxub yazıb. Birinci sinifdə ilk parta yoldaşınızın adı? Fayton. Fayton. Salona görə də fayton olub. Fayton. Pis oldu. Yadınızda qalıb kimdir? Yox, fayton. Yox. Esim məktəb yadımda deyir ki, qalmışdı. Sinif. Birinci sinif özdə. 10-cu da demək o birinci. İstərisi gedirdim ki. Aha. Nə məktəbə gedib, nə üstə gedib, olub bıqanlı. İndi gördünüz nəyə görə faytonçu. Adam başqa nə işlə məşğul olmalı idi. Gəlib maşın sürməli deyildi ki, neçənci ildən bu sənətdəsiz? Keçən il 15 illik oldu da. Keçən 15 illik. Səhnədə 15 illiyimi qeyd elədim. Aha. 15 neçə olur? Vaxtında geçəydi məktəbə, indi rahat sayırdım. 25 elədi onda. Yox, yox, 15 yox, nə 15? 25 elək, Allah xeyir versin. 50, o da 25, 25. 25, yürü deyirəm də, 2004-də. 94. Elə bildim, yeni ulduzdan çıxmışam. Əməliyyatdan sonra ilk gözünüzü açanda nə fikirləşdiniz? Aa, sən yenə gəldin. Ağladı yanda. Niyə faytonçu Nazimin? Faytona həvəsiniz uşaqlıqdan gəl deyəsən, mən sual nəsə. Fayton mahnıya görə uyğun eləydi, ona görə. Bəli. Faytonçuyam, atım qara. Getdi ara çıxdı. Həmin mahnıya görə ol. Faytonçu yox, milyonçu Nazim olsaydınız nə işlər görərdiniz? Ha, bax, bax. Bu sualdır. Aha. Bu sual. Qızıla yaxınlaşıb. Kimdirsə o? Onda da belə oxuyacaqdı. Milyonçuyam, atım qara. Deyək ki, milyonçular nə edirlər ki? Nə edirlər ki? Yəqin indi məktəb tikərdi, universitet tikərdi, xəstəxana tikərdi. Ən çox kimi sevirsiniz? Heç kimi. Adam özünü yeyə lazım. Adam özününki yeyə. Sənə başıma dönərəm. Bir günləri, deməli, Ələbbas Qədirov canıb Azra manqalarında. Allah rəhmət eləsin. Görür ki, Kamal Xudavərdiyev gəlir. Allah rəhmət eləsin. Deyir ki, ay Kamal, necəsən, nə var, nə? Çoxdan da gəlmirsən teatrda, görsənmirsən. Deyir, valla, ay Ələbbas, deyir, xəstələnmişdim, möhkəm xəstələnmişdim. Hə, o dünyanı getdim, gördüm, gəldim. Deyir, düz edirsən, adama gəzmək qalacaq. İndi mən də gəzim qayıdım, gəlmişəm də. Həyatda, keçmiş həyatı olsun. Sevirəm, həyatı sevirəm, həyatı. Bəli. Yaşayım. Yaşamağı sevirəm. Nədir gənə? Bura gələndə nə? Faytonla gəlmişsiniz? Atla gəlmişsiniz, yoxsa maşınla? Nalla gəlmişəm. Nalla? Bəli. Bir dənə də oxuyum. Bütün suallar belə gələcək. Şəhərdəki tıxacları görəndə həqiqətən faytonunuz olsun. İstər misiniz? Valla şəhərə çıxmıram heç. Demək olar ki, günün şəhərə çıxanda axşam 9-dan sonra ondan sonra çıxıram şəhərə. Tıxaclar olmayan vaxtı. Onda da çıxıb qəza törədirsiniz. Onda da çıxıb qəza. Ancaq o vaxtlar çıxıram. Əyim çıxmalı olsam şəhərə. Belə isə bir dəfə gördüm. Qəza törədim lazım. Mən yolun belə bir tərəfindəyəm, keçə bilmirəm ora. 4-5 maşın dəyib bir-birinə ən rahatı Nazimdir. Hamı özünü öldürür. Telefonda nəsə oynayır, bilmirəm, yazır. Oğlan da gəlir ki, qardaş, mənim maşın belə olur, bildim də, deyən də. Kişinin başına əl iş gələr, tükdən başqa. Amma tükü dəkirlər. Yaxşı, bu qızılı kimə hədiyə verək? Hansı sual biraz sizə yaxın oldu, ürəyinizcə oldu? Qızıl özün oldu Nazim dədi. Qızıl burada, burada. Mənə gəlir ki, elə bu elə mənim özümdə qalsın. Düşünürəm ki, bu sual oldu, deyək əməliyyatdan sonra. İlk gözünüzü açanda. İlk gözünüzü açanda. O sual yoxsa ki, həyatda ən çox kimi sevirsən? Ay, sual. Yaşamağı sevirəm. Ən çox kimi sevirsən? Həyatda ən çox kimi sevirsiniz, hə?
Həyatda yazmayıblar da, ən çox kimi sevirsən? Həyatda yazmışlar da, bütün həyatda ən çox kimi sevirsən? Yox, həyatda sual verir. Ha, baba, o sual, o sual. Bunu kimi yazıb, ən çox kimi sevirsən? Sən yazmışsan, gəl bura. Gəl, görür. Gəl. Şükür verəm. Ay səni, necə yazıb? Təsəvvür edə, bu da kitab nümayəndəsidir. Qızıl dəqiq. Məhəmməd, Məhəmməd. Çox yaxşı suala görə bu hədiyəni sizə təqdim edir. Təşəkkür, alqış kimdir Məhəmməd İrəydə? İndi bu mərhələmiz bitdi. Bunu da tən ortaya qoyuram. İndi çox maraqlı bir mərhələyə keçirik. Başla. 2-2-yə bölünürük. Aha. İndi bu maraqlı oyunumuzun adı kəlmə kəlməyədir. Bu nədir? Siz iki nəfər olursunuz, biz iki nəfər. Biz zarafatlar eləyəcəyik. Bəli, bir kəlmə söz deyəcəyik. Komandanı dəyişə də bilərik. İstəyirsən başqa kimsə otursun orada. Yox, fərq eləmir. Qalsın? Qalsın. Ha da, problem yoxdur. Niyə də? Deməli, xoşsa gəlməsə deyin dəyişək. Yaşlılar və cavanlardan ibarət bir komandamız var. 2-2-yə burada nədir? KVN-də buna razminka deyirlər də, sual cavab. Bəli, bəli. Həmin məsələyə keçirik. Başıma gəlib belə bir şey. Başınıza gəlib. Bir günləri sual verdilər mənə ki, Aygün Kəzimova Snoop Dogg-la oxuyub. Kimlə oxuyub üzrə? Snoop Dogg-la duet oxuyub. Snoop Dogg olmaz, Snoop Dogg olar. Snoop Dogg, hə. Nəysə. Duet oxuyub. Siz belə bir fürsət olsa kimlə oxuyardınız? Mən dedim ki, Hot Dogg-la oxuyardım. Yaxşıdır, amma bizdə belə deyil. Bizdə belədir, söz verəcəklər sual cavabda. Sənə bir söz deyəcəm, amma incimə məndən. Belədir. Belə başlayacaq. Mən deyə biləm, ciddi deyəcəm, sənə bir söz deyəcəm, incimə. Cümlənin ardın deməliyik də, bu sual cavab deyil. Cümlənin ardını, hə. Misal çəkirəm də, mən misal üçün deyəcəm anara ki, anar, sənə bir söz deyəcəm, incimə məndən. Bu nə köynə idi geyim, misal? Və o gülməli olsun ki, gülsünlər, biz gülüş doğura bilək. Hazırıqsa başlayaq. Birinci, kim başlasın, əziz tamaşaçılar? Biz onlar. Biz, biz başlayalım. Biz başlayalım. Yaxşı. Başlayın. Hazırlaşaq fikirləşək. Sənə bir söz deyəcəm. Sənə bir söz deyəcəm, ancaq incimə dalın deyin. Sənə bir söz deyəcəm, incimə məndən. Sən fikirləşim deməliyik. Onlara deməliyik. Sənə bir söz deyəcəm, incimə məndən. Bir də məndən borca pul istəmə. Bizdən bu gəldi. Sənə bir söz deyəcəm, incimə. Gözün odur, səsin odur, boyun odur, amma özün odur özən. Yaxşı, bir-bir sayaq. İndi biz deyirik. Sənə bir söz deyəcəm, incimə məndən. Bir söz deyəcəydim sənə, hımm, çıxdı yadımdan. Hə, düşdü yadıma, gənə hımm, çıxdı yadımdan. Meyxana deyir bu. Sənə bir söz deyəcəm, amma incimə məndən. Maşının paşqıları yalaqdır. Deyiş onu. Yaxşı, Nazim, sağ ol. Nazim. Sənə bir söz deyəcəm, incimə məndən. Bu nə saçdıya bu laf? Sənə bir söz deyəcəm, amma incimə məndən. Sən nə deyə bu veriliş, bırax bu veriliş. Sənə bir söz deyəcəm, incimə məndən. Gədə lə faytonu bu sürəyə, qərdəşə. Buyurun. Əslində, hərə ürəkdə olan deyirə, görürsün. Sənə bir söz deyəcəm, amma incimə məndən. Başıma gəlsəydi, bilərdin nə var, nə yox. Oh, qəşə! Gidi amma. Sənə bir söz deyəcəm, incimə məndən. İstəməzdim, sənin yerində oğlum. Sənə bir söz deyəcəm, incimə. Saç dur! Bir dəqiqə gəl, bir dəqiqə gəl, bura gəl. Amma incimə. Sənə bir söz deyəcəm, incimə məndən. Gözə söhbət elə, nə qopsanır? Bizim ikimizin yaşı qədər sənin heç çəkin yoxdur. İncimə. Nə bilim, valla. Amma sənə bir söz deyəcəm, incimə məndən. Bunun çəksi qədər sənin başın yoxdur. Bu cavabdan biz qalib gəldik. Belə də olmalıydı. 4-2. Amma incimiyim bizdən. Belə də olmalıydı. 4-2 biz qalib gəldik. Yaxşıdır. Mən sayırdım. Mən sayma üçünə bax. Sən yaxşı ki, sayırdın. Keçirik növbəti mərhələmizə telefon zəngi. Ən məşhur bir mərhələmiz. Burada incimədir, Nazım Zarafat. Yox, yox, incimə. Dedim, birdən müşvi kimi məndən də incəyəsən. Yox, yox. Mən elə döyləm, o mən. Yox, bilirəm. Mən elə döyləm. Necəsən? Kime zəng vururuq? Burada suallar var. Kamran Həsənliyə.
Deməli Kamran Həsənliyə zəng vururuq. Hardan da maşallah düşdü yadınıza. Ha yəqin dostsuz da oradan. Bəli. Qoy mən gəlim öz yerimə rahat. Siz ona zəng vuracaqsınız, danışacaqsınız. Danışdığınız mövzu ətrafında mən sizə planşetimizdən 10 söz göstərəcəm. O sözlərin Amma böyüdün ha. Ha böyüdəcəm, böyüdəcəm. Hamısını yaxşı eləyəcəm, mən. Rahat danışın. O sözlərin hamısını istifadə eləyə bilsəz, bizdən və inandıra bilsəz. Hə, inandıra bilsəz, axıra kimi inansa, bizdən hədiyyə qazanacaqsınız. Elə Kamran Həsənli ilə bir yerdə gedəcəksiniz. Osmanlı İstirahət Mərkəzi Yasamalda yerləşir. Siz orada Türk hamamı, Rus hamamı, buxar otağı, hər şey var orada. Çox rahat şəkildə gedib dincələcəksiniz. Əsas da yağış otağı var orada. Elə bil Hindistandasan. Hə. Bir yağış otağı. Girən kimi içəri yağış yağır başqa. Orada şimşəyi də çaxır. Çox maraqlı bir yer. Doğrudan şəhərdə Hind qızları da olsaydı orada, çıxsaydılar lap əl olar. İnşallah fikirləşərlər onu da yaxın günlərdə. Şəhərimizdə belə məkanların olması çox yaxşıdır və istirahətinizi orada təmin edə bilərsiz. Əlaqə telefonlarını xatırladım. 050 244 49 09 070 də eyni nömrədə 244 49 09 012 565 28 81 Osmanlı İstirahət Mərkəzinə bax hədiyyə təqdim edəcəm sizə. Hörmətli tamaşaçılar, sizdən də yaxşı suallar gəlsə proqramımızın səhifəsinə sizə də təqdim edə bilərəm nə vaxtsa proqramımızda. Hələ ki, Nazim bu hədiyəni qazama uğrunda mübarizə. Özü də elə belə hədiyə deyil də, təxminən bunun üçün. Ana, biri, biri sən. Maşallah, maşallah gör. Birinliyi var. Hayla oynayaq. Biri sənin. Bunu qoyuram bura, başladıq. Biri mənim. Biri mənim, biri sənin. Kim yığırıq Kamran Həsənli, deyəcəksiniz ki, toy olacaq hündür mərtəbəli binanın ən üst mərtəbəsində, damında toy olacaq. Sən aparacaqsan o toyu. Danışa-danışa mən göstərdiyim sözlərdən istifadə elə arada. Məsələn, birinci Mustafa Cəcəli. Danış, salam, necə sən nə var, nə yox. Mən indi bir yerdəyəm, bildir ona ki, eşidirlər səni. Toy damda olacaq, telefon selektordadır. Qardaşlar yanımdadır, hamı səni eşidir. Kamran da götürsə də. Toy Novostroykanın damında. Biraz da sakit olaq. Tək bilsin onu. Buraya gedək. Kamran necəsən, nə var, nə yox? Sağ ol, Nazim, çox sağ ol, bura, sən necəsən? Şükür Allah, nə var, nə yox, deyinirsən? Evdəsən? Mən indi çıxacağım evdən, çıxacağım. Altıda bu üniversitenin tələbələrlə görüşüm var, görüş var. Ondan sonra boşam. Kamran, mən burada oturmuşam, toy yerləri ilə oturmuşam. Deməli, inşallah noyabrda bir dənə toy var. Bəli. Deməli, noyabrın neçəsi? 9-u? 9-u. Noyabrın 9-u, prosta toy biraz belə qeyri-adi bir yerdədir. Deməli, elə bir gilən ki, Novostroykanın damında olacaq. Damında. Ha, orada toy. Yaxşıdır, nə qədərək, biz Karlısın kimi damda əyaladır, pislik ya. Quşsat uçurdarıq özümüzsün. Çıxarıq damda toy edəyərik, əyətlə gedirək. Deməli, Türkiyədən də müğənni qonaq olacaq, Mustafa Cəcəli. Cəcəli. Hə, Mustafa Cəcəli olacaq qonaq. Cəcəli qədərək. Sadəcə fikirləşirlər ki, onu necə ora qaldıraq? Aa, o şey var, libertu var da. Arzu var ya, arzu dostumuz. Üçün kurugu arzu var ya. Üçün kurugu var ya. Üçün kurugunda o Novostroyka var ya. Bak onun üstünde olacak. Arzu libertukası ile onu kaldıracak. Tek orada libertuları bırakacak aşağı üstüne. Arzu ansa Arzu Rıza'yı. Maşının kabağını görmemize libertukası var. Bomba. Ha, libertuka ile kaldıracak onu. O kırası vardı, kesirirsen böyle şalvarla kesirir. Cicəli. Elə cəcəli qaldırarıq, orada dəşək oxuyacaqlar. İnteresli menyuları var onların da. Deməli, deyir ki, bəs, məsələn, toyda xalodunuz ad olur, qarəç olur, falan olur. Bunlar toya pervi, futaro, yəni ki, parçionlu vermək istəyirlər. Pervi ilə başlayır, deyir ki, onu kamran necə görəsən? Şey, elan edə bilər. Duru yeməksiz, əlbəttə, həyatı yoxdur ki, duru yemək vermək lazım. Sıframizə, məsələn, sup gəlir, borç gəlir, nə bilim, necə gəlir? Borç yaxşıdır, borç pampuşka ilə yanında qəşəyə. Pampuşka, qarilka, mütləq qarilka başlayanda ləzzətli. Hapsın onu elan edəyərik, aparışma elan edəyərim. Çünki qardaşlar, bu toyumuz damın başında borçla başlayacaq, Cəcəli topu edəm. Borçla, ay sağ. Deməli... Borçla Cəcəli də gedər ha, Nazim. Bomba gedər ha. Özləməz, şey, Kamran, bir parfümeriya adına deyək, İdə parfümeriya.
Onu da deyir orada, yəni ki, Mustafa Cəzəli qalxmamışdın qabaq, onu deyir, olar ki, Şamran onu orada duxulatsın. Atılma minnət, əlbəttə ki, qardaş. Sən yol gələcək, təyarə ilə gələcək, yol. Deyir, yol gələcək, təyarə ilə, ola bilər, tərləsin, eləsin, nə bilim, biləsin. Hər ey, parfümeri, idə adı? Mustafa Cəzəlidir adı, oxuyan. Yox, ey, parfümeriyan adı nədir, parfümeriyan? Parfümeriyan adı şeydir, nədir adı? İdə Cəzəli. Öz də girəndə sizin İdə qızım, İdə mətanət gürüdür, belədir. Nazım, pulu danışmısan, qardaş? Pulu, deyir, alt qonşu ilə danışmaq lazımdır. Bax, o şey var, ben bizə gör, Novostroyka neçə mərtəbədir? Novostroyka? Hər mərtəbədir. Novostroyka 16-cı mərtəbədir, 16 mərtəbədir. Amma altdakı qonşu çıldaq işinə də baxır. Yaxşı, hə? Çıldaq işinə baxır, prosta o hamısı yəqin libotkanın... Bir də ki, deyir, şey lazımdır orada, nə bilim, o libotkanın üstə bir dənə setka krabat durmaq lazımdır ki, Mustafa Cəzəli qalxanda uzanan yerdə qalxsın yuxarı. Hala uzanıb qaldırarıq onu, şey yaxşıdır, nədir? Çıldaqçı yaxşıdır. Prosta o, o krabat ki... Yox, çöpçü yoxdur şanlı, çöpçü. Çöpçü, hə, amma bir dənə problem var ki orada, krabat, şey, 20-ci əsrdən qalma krabatdır, tarakan basıb, ona gəlir diklofos deyək. Tarakan dərmanı. Tarakan dərmanı. 20-ci əsrdə tarakan var, bütün tarakanlar indir düzəl. Hara baxsan tarakan dərmanı. O vaxt tarakan yox idi. Fus, yaxşı stilindir tarakanlar, narat oldu. Gətir krabatı, 20-ci əsrdə özə... Hala, krabat var, dəmir. Yadında deyib, başı belə... Dəmirin ikildi, nələ krabatı var deyə, set qalır. O, ora işığı Ronnie elektronikdən çəkmək olar görəsən, hə? Onu bilmirəm, onu gəlir şey çağırmaq lazımdır. Elektrik işlərində bizdə kim baxır ola? Arzu yox, arzu getməz. Arzu getməz. İqlar yaxşıdır. Çox işlərinə o baxır. Yəqin ki, şap-başarab keçər toy. Arzu onba kimi, damın üstündə bir sənə ləzzətdir. Təsəllə gət ki, obrisi damları cəmaat çıxıb hamısı bizə baxırlar. Sən bir dənə Bakıda qabaqlar damın üstündə yatıblar, eləyiblər. İndi nə deyim bunlara, pulla bağlı nə deyim? Bunu desin qərdiş. Qardaş, hər mərtəbə, hər mərtəbə, 1000 manat. Hər mərtəbə 1000 manat. 1000 manat, 1600 desə, yox, qərdiş, çox oldu da. 1600 manat deyilək, o bir şey. 1600? Salam qərdiş. Salam qərdiş, salam. Mən, elə biz danışırıq Nazimlə. Nəri? Siz valla hər mərtəbə 1000 manat, onda elə birinci mərtəbədə eləyək də toyun. Onlar birinci danışıqları başlayırız danışmağa da, birinci dam dediniz deyənə, damda... Kamran Əsənli bizimlə canlı telefon xəttindədir. Atölye kanalından... Kamran Əzim, Atölye kanalından üçümüz programından Elcan danışır səndən. Hə, Elcan, başa düşdüm. Onsa aşağıda eləcəydim toyu, mən yuxarıdan aşağı sayacaqdım, mənə 1600 satıydım, mən adım. Qarran, çox təşəkkür edirəm. Çox rahat şəkildə sizdən danışdı Nazim və hədiyə qazandı. İndi özü zəyin vurub sizə deyəcək, Osmanlı İstirahat Mərkəzində bərabər dincələrsə lazım olsa biz də apararız. Təşəkkür edirəm. Uğur olsun, Elcan. Təşəkkür edirəm, Əzim. Çox sağ olun, minnətdarıq. Telefon xəttində Kamran Əsənli idi, Nazim Faytonçu. Nazim, hədiyə elə düz qoymuşdun cibinə qardaş, sənindir. Sənindir. İnşallah elə həftə içi, hə, gedin, dincəlin orada. Sonra mənə zəyin vurub deyərsiniz necədir, hər şey necə keçdi. Sizdən də veriliş necə gəldi, necə keçdi, heç bilmədik. Nə danışırsan? O hədiyəmizi də istəyirəm sizə təqdim edim, verilişimizin yavaş-yavaş... O hədiyəni qaytardıq, axı. Yox, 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 o heç, o qaldı sizdə. Qaçdakını almırıq, ona verin. İdə parfümeridən sizə bir hədiyəmiz var. Qoy bunu da açım, göstərim sizə, elə bilərsiniz, içi boşdur. Xüsusi olaraq sizin üçün hazırlanmış bir ətir var, öz şəkliniz burada görürsünüz. Xüsusi olaraq, onu sən görəməyəsən. İyinə bax, çəkil mənimdir, iyi mənimdir. Yeri gəlmişkən, iyi də parfümeri də öz iyinizi sifariş edə bilərsiniz. Xüsusi ingidə, sola bırır. Sizin iyinizdən tanıyacaqlar. Deşiyin düz qoymayıblar. Onun qapağını bağlı, ay, ver məni. Maşallah da. Bundan biraz mən də vuraram çıxanda proqramına. İstəyirəm sponsorlarımızdan... Hələ burada qutaraq onu. Burada qutaraq, gələn dəfə birini də göndərsinlər. İstəyirəm sponsorlarımızdan məlumat verim sizə sponsorlarımız haqqında. Yavaş-yavaş proqram sonuna gəlib çatdıq, hörmətli tamaşaçılar. Üçümüzün sponsoru Ronnie Elektronika. Bilirsiniz, çox gözəl bir kampaniyaya başlayıb. Ayda 280 manat ödəməklə 15 məhsul əldə edə bilərsiniz. Bu sadəcə bu iki ay ərzində keçərlidir. Bir cehiz kampaniyası.
qalayasıdır. Orada televizor var, paltar yuyan var, kondisioner var, qab yuyan var, hər bir şey var. Gedin indidən alın ki, rahat ayda 280 manat ödəyəsiniz. Çox ucuz başa gələcəksiniz. Bu çox yaxşıdır. Elzan, Ünvan Mikail Müşfiqacan. Söhbət eləmə axı. Arada qoy bu uşaqlar da danışsınlar, sponsorlar ki, biri sənin çəkib o gəlib çatsınlar. Yaxşı nazım. Bizlə nəzarət edir. Ünvan xatırlatmaq istəyirəm sizə. Mikail Müşfiqacan 85. Çocuq çəkmir maşallah olsun. Şişib damadığını bir ya. Dayanmadan danışın. 050-271-11-77-012-510-30-4 Təsəvvür elə, axırda ATV boyda olacaq. Ay, mürəyindisin. 012-510-34-45 Təşəkkürlər Roni Elektronika. Bizim daha bir sponsorumuz İDə Parfümeri Mağazaları Şəbəkəsidir. İDə bizim yerli brendimizdə. Artıq şəhərdə 10-cu mağazası açıldı. Nizami metrosunun yanı Xarici İşlər Nazirliyi üzbəüz. İDə.az saytına daxil olub, bəyəndiyiniz ətri seçə bilərsiniz. Aşağıda telefon nömrəsi və WhatsApp-a keçid var. Keçin WhatsApp-a, qiymətini rahat soruşun. Çatdırılmada pulsuzdur. Bu xidmətdə yeni yaranıb istifadə eləyə bilərsiniz. 050-820-55-55 Nazim, nə istəyirsən? Reklamları bilə tez sizdən. Yaxşı, yaxşı, yaxşı Nazim. Gəl bura. Nazim Python çalışlarla. Gəlsin bura. Qısa, elektronikanı Ronnidən alın, ətrinizi də İdədən alın. Bəli. Baba, belə deyərlər. Fransuzki ətir, Yaponski ətir, toxunçadı sənə get gətir. Kimsə yadında saxladı bu, hansı reklamı dedi? Elcan, hansı reklamı dedi, yadınızda qaldı? Nə qəşəyi gəldi? O, yoxsa nə qəşəyi danışdı? İdə falan getdi, İdə gəldi. Elektronik belə oldu. Elektronik belə gəldi. Ayaqqabını falan yerdən alın. Bəli. İndi baxın, görün Nazim bəy, bu neçə dəqiqəli mahnını qısa necə sizə çatdıracaq. Qısa konkret. Bir dəqiqə ərzində oxu get, vaxtımız tez. Vaxtımı aldı. Aytən İsmixanova, bir də Müşfiq Abbasov sözləri. Onlar nə edir? Müşfiq Abbasov. Mahnı sən oxumursan? Yox, mahnı onlar yazıblar. Onlar yazıb və sən orada nə edirsən? Mən oxuyuram. Bəli, çox iyi. Müşfiq Abbasov bu şəhərdə Müşfiq. Bəli. Nə gözəl. Gülməli mahnıdır. Qəşəng mahnıdır. Bakı haqqında. Bakı haqqında. Ay maşallah. Nə gözəl, eşq olsun. Müşfiqin sözləri. Biz sizinlə sağollaşırıq, hörmət tamaşaçılar. Proqramımız burada sona çatır, üçümüz proqramı. Gələn həftə görüşərik, artıq yeni vaxtda bilirsiniz, görüşünüzə gəlirik. İslam, buyur əzizim. Bəli, hər zaman bizi izləyin, üzünüzdə bir balda təbəssüm yaradırıqsa, nə xoş bizə. Anar bəy, buradasan? Bəli. Bəli. ATV kanalının ilk və sonuncu belə deyək də bizdən başqa yoxdur. İmprovizasiya şousunda gəlin, gedin, qonaqlarımızla birgə olun. Biz də gələk elə və sizi aldıq. Gəlin, kimin gedin? Gedin, kimin sonra gəlin, Nazim. Bu hədiyəni elə belə vermirik, valla. Mən kişi qonaqlarımıza mənə bunu verəcəyim. Biz baxırıq, məsələn, qonağa baxırıq, sonra veririk ki, geçim. Kim izdiririk, ətirini veririk, evinin texnikasını əl edirik, paltarını da veririk. Da nə istəyirik? Qızılını da asırıq boynuna. Nəyək dəyək? İnşallah. Mahnı gəlsin, gəlmir. Bakı haqqında. Gəlmir. Yaxşı, qoy gəlsin. Gəlsin mahnımız, gəlsin. Keçmişdən bir alınmaz, olubdur qala. Təşrif buyuranlarda istəyir qala Məskəni olmuşam artıq çox milyonların Sənlə yaşayır doğmalarım Əzizlər başımızı daim küləklər Tarixdir burada bu köhnə məhlələr Məskəni olmuşam artıq çox milyonların Sənlə yaşayır Dolgumalarım Bakı Seslenir her yerden Bakı sen Güzelsen ezelden Bakı her an Gözleyir bizleri Güzeller şehri Şehirler güzeli Bakı Seslenir her yerden Bakı sen Güzelsen ezelden
Bakın hər an gözləyir bizləri Gözəllər şəhəri, şəhərlər gözəli Qarşılar doğması tək hər an qonağı Bizlər Bakının olmalıyıq dayağı Günəş tək Bakıdan saçır Azərbaycana Bizi almasan sən qoynuna Bakıda şəhər vardır köhnə və təzə Bora gələn qonaqlar istər ha gəzə Günəş tək Bakıdan saçır Azərbaycana Bizi almasan sən qoynuna Bakı, Bakı Səslənir hər yerdə Bakı sən gözəlsən əzəldən Bakı hər an gözləyir bizləri Gözəllər şəhəri, şəhərlər gözəli Bakı, Bakı səslənir hər yerdə Bakı sən gözəlsən əzəldən Bakı hər an gözləyir bizləri Gözəllər şəhəri, şəhərlər gözəli Bakı sən gözəlsən əzəldən Bakı hər an gözləyir bizləri Gözəllər şəhəri, şəhərlər gözəli Bakı, Bakı səslənir hər yerdən Bakı sən gözəlsən əzəldən Bakı hər an gözləyir bizləri Gözəllər şəhəri Şəhərlər gözəli